Bundan əvvəlki videoda karantində dəli olmamaq üçün nə etmək lazım olduğu barədə danışmışdım. Deməmiş sözləri hazırki videoda deyəcəm. Karantin müddətində insanlar rejmsiz yatıb dururlar. Gecə yarısı yatıb təbii ki günorta qalxacaqlar. Nəticədə gecə gündüzü qarışdırırlar. Gündüz fəaliyyət, gecə isə yatmaq və dincəlmək üçündür. Bunu yerinə dəyişmək orqanizmə və psixikaya çox mənfi təsir qoyur. İnsanı sıxır, halsız edir. Bu zaman onsuz da gərgin vəziyyətiniz daha da gərginləşir. Karantində əvvəlki rejiminizi imkan daxilində, dostlar, qorumağa çalışın. Yoxsa karantindən sonra əvvəlki həyatınıza dönməyiniz sizin üçün həqiqətən çox çətin olacaq. Bəzən yorulana qədər dalbadal film izləyirlər bu karantin müddətində. Televizora baxırlar, bəzən də saatlarla Ə, telefonla danışırlar, sosial şəbəkələrdə vaxt keçirirlər. Bu sizin karantininizi əsl cəhənnəmə çevirən həyat tərzidir. Nizamsızlıq insana həyatının mənasız olduğunu aşılayır. Bu da ə, insanı yorur və tükəndirir. Gündəlik özünüzə rejim müəyyən edin. Bu gündəlik rejimdə ə, özünə məxsus film saatı olsun, kitab saatı olsun, yuxu saatı olsun, sosial ünsiyyət saatı bu rejimdə müəyyənləşsin. Birin digərinin vaxtına qətiyyən təcavüz etməsin. Bir gün səhərdən axşama qədər filmə baxıb, növbəti gün ancaq telefonla danışmaq bucür gərək olmasın. Gündə hər birindən müəyyən qədər olmalıdır bu sizin rejiminizdə. Gününüzü plan və nizam şəklində e, həyata keçirin. Nizam inşaftır, nizamsızlıq isə xaos və suqutdur. Mümkündür ki, kimsə elə bir haldadır ki, təşviş və qorxu yaxasından əl çəkmir. Hətta bəzən çaresizlikdən ağlamaq belə istəyir. Hər nə qədər edir, qəlbində yük kimi qalmış bu haldan qurtula bilmir. Bu hal sadəcə hazırki pandemiya hallı ilə əlaqəli deyil. Müxtəlif səbəblərdən insanlarda yarana bilər. Bilin ki, təşviş və qorxu insanın sağ qalması üçün lazım olan fundamental hisslərdəndir. Ona görə də özünüzə qorxma, həyəcanlanma deməklə məsələni həll edə bilməyəcəksiniz. Qorxudan, təşvişdən qaçmaq qısa müddətli faydalı ola bilər. Ona görə bəzi psixoloqlar bu hallarda bəzən belə bir psixoloji məsləhət də verirlər. Qorxu və təşvişi rahat üzə çıxmasına şərait yaradın. Bu psixoloji texnika qeştalt psixologiyada belə izah olunur. Hisslərin basdırılmaması, tamamlanması və üzə çıxmasına şərait şərait yaradılmalıdır. Yəni gündə bəlli vaxtda 5-10 dəqiqə özünüzə mənfi hisslərin üzə çıxması üçün şərait yaradın. Çəkin bir kənara özünüzə içinizdə yığılmış qorxunu, neqativi üzə çıxartmaq üçün fürsət verin. Nə qədər istəyirsiniz bu müddətdə qorxa bilərsiniz, narahat ola bilərsiniz. Başınıza gələ biləcəyini ehtimal verdiyiniz bütün təhlükələri, dəhşətləri düşünün. Ağlamaq içinizin boşalmasına səbəb olursa, ağlayın. Bu vaxt bitəndən sonra artıq ağlamaq, qorxmaq, həyecanlanmağa icazəniz yoxdur. Bu vaxtdan kənarda naraha olmağa başlayanda özünüzə xatırladın ki, hələ vaxtı deyil. Bunun üçün ayrılmış müəyyən bir vaxtınız var və o vaxtda yalnız naraha ola bilərsiz. Bucür siz öz psixologiyanıza başa salırsınız ki, sənin təhlükə ilə əlaqəli mənə göndərdiyin Mesajları mən qəbul etmişəm. Vəziyyət nəzarətim altındadır. Sonra buna cavab verəcəm. Bu zaman psixoloq rahatlaşacaq. Bu psixoloji texnikanı bir çoxları tətbiq edir, nəticə də alırlar. Siz də bunu tətbiq edib nəticə ala bilərsiniz. Bu evdə qal günləri fərdi inkişafımız üçün bir fürsətdir. Bu günləri əgər layiqincə dəyərləndirsək, karantindən özümüzü xeyli inkişaf etdirmiş çıxarıq. Müxtəlif onlayn təlimlər, internetdə fərdi inkişaf videoları var. Müxtəlif dərslərə yazıla bilərsiz. Xarici dil də öyrənmək mümkündür. İxtisasınızı inkişaf etdirmək üçün uyğun onlayn seminarlar, peşə inkişafı üçün də maraqlı məlumatlar tapmaq olar. Xanımlar hətta kişilər də mətbəx məharətlərini artırmaq üçün internetdə müxtəlif kulinariya videolarına baxa bilərlər. Biz sosial varlığı Bizim müxtəlif insanlarla ünsiyyətə, tanışlarımızla danışmağa, fikirlərimizi bölüşməyə ehtiyacımız var. Ailə üzvlərinizlə ünsiyyət qurun. Uşaqlar heç nə anlamır deyib keçməyin. Onlarla danışsaz, həqiqətən də bu balaca varlıqların gizli xəzinə olduqlarını anlayarsınız. Bu həm də aranızda qarşılıqlı məhəbbət hissini artırır. Sosial şəbəkələrdə də ünsiyyət etmək mümkündür. Canlı yayımlar təşkil edin. Müxtəlif e, video konfrans proqramları var. Bu proqramlarla iş yoldaşlarınız, qohumlarınızla birlikdə ünsiyyət edə bilərsiniz. Söhbət zamanı da e, mənfi hallardan, xəstəlikdən deyil, ürək açıcı mövzulardan danışın. Karantindən e, sonrakı planlardan, karantini necə maraqlı keçirmək olar barədə söhbət edin. Fiziki aktivliyi qorumaq üçün mütləq idman edin. Ev mühitində xüsusi məşqlər etmək mümkündür. O hərəkətləri internetdən də axtarışa verib e, tapa bilərsiz. Artıq çəki almamaq, ən əsası da sağlam olmaq üçün idman edin. Fiziki fəaliyyət eyni zamanda manaton karantin müddətini də sizin üçün bir fərqli edəcək və sizdə psixoloji gümrahlıq yaradacaq. Yarımçıq qalmış işləriniz nə qədərdi? Mən məsələn Bir neçə yarımçıq qalmış əsərlərim var. Hazırda onlar üzərində işləyirəm. Onları bitirməyə çalışıram. Oxumaq istədiyim kitabların siyahısı da var və bu karantină müddətində onları mütaliə eləyirəm. Əminəm ki, hər kəsin karantinindən əvvəl kaş bir neçə saat boş vaxtım olaydı. Yarımçıq işlərimi görəydim dediyi anlar olmuşdu. Elə isə Allah dualarınızı eşidib bu karantin gəlib gedəcək. Sonra yenə də səhərdən axama kimi üç, iş güc başlayacaq. Belə bir fürsət bir daha elə gəlməz. Eee, saç çıxardan xarab qapı, şüşəsiz sınıq pəncərə kimi yarımçıq işlər də hər kəsin evində var. Bu müddət ərzində onları nəzərdən keçirin. Dostlar, özünüzə yaxşı baxın. Xoş günlərdə görüşmək ümidi ilə. Allah халqımızı qorusun. Allah hamanı